Ərəblər bu bölgəni işğal edəndən sonra ilk vaxtlarda yeni Azərbaycan ifadəsi işlənirdi. Sonradan ərəblər bu bölgədə bir ərazi bölgüsü aparmağa başladılar. Mərkəz birinci Bərdə olmuş. Ərəb Əmirliyinin Cənubi Qafqazda əsas mərkəzi Bərdə. Sonra köçürüldü Div. Fərqi yoxdur. Divin də Bərdə də Azərbaycan şəhəri idi. Ərəb xilafəti zəifləyəndən sonra bu regionda ilk dəfə olaraq vahid dövlət quran Yusif ibn Əbu Sac Divində də pul kəsdirirdi, Bərdə də pul kəsdirirdi. Maraqada da Ərdəbillərə pullar kəsdirirdi. Bütün regionda kəsilən pulların üzərində, sazilərin pulları üzərində Azərbaycan, Zərbi Azərbaycan yazılırdı. Yox idi Erməniyə ifadəsi dövlət pullarının üzərində. Vilayət pullarında Erməniyə yazılırdı. Amma dövlət pullarının üzərində bu regionda Ermeni ifadəsi yox idi. Azərbaycan ifadəsi vardı ki, Azərbaycan ölkəsinin pulu. O sacilər bir sülaladıdır. Salari bir sülaladıdır. Rəvvadisi, Şəddadisi sülaladıdır. Bu regionda, bu ölkənin adı ərəblər işğal edənə qədər Azərbaycan idi. Sasani mənbələrində Azərbaycan gedirdi. Bəzən görsən deyirlər 1918-ci ildə Ermənistan dövləti adı ortaya çıxıb. Bu tarixdir, bu gerçəklikdir. Və Azərbaycan adında 1918-də Cümhuriyyətə aid olduğunu iddia edirlər. Bu yanlışdır. Dövlətin dövlət olmağını sübut edən rəmizlər var, atributlar var. Bunlar onun puludur, pul vahididir. Bunlar onun deməli himnidir, gerbidir. Bunlar onun sərhədləridir, paytaxtıdır. Dövləti dövlət eləyən üzərində möhrüdür və həmin möhrü də onun pullarıdır. O pulun üzərində Azərbaycan ifadəsi işlənir. Sazilərdən sonra bu ərazidə hegemonluq eləyən salarilər yenə o pulları buraxırlar. Məşhur Azərbaycan numizmatı, Azərbaycan numizmatikasının inkişafında böyük xidmətlər olan deməli Əli Rəcəbli, Məhəmməd Seyfəddini, Azərbaycanın tanınmış numizmatları kataloqlar nəşr edib. Və bu Azərbaycan Rusiya tərəfindən, Sovet Rusiyası tərəfindən 1920-ci ildə işğal olunandan sonra bura göndərilən Rus tədqiqatçıları Sisoyi, Paxomov, Nürnberg bunlar da öz nəşrlərində həmin ifadəni öz yazdıqları əsərlərdə göstərilir. Dərbənd kitabəsi üzərində Azərbaycan ölkəsinin adı çəkilir. Dərbənd kitabəsi Azərbaycanın şimal qapısıdır. Bəzən deyirlər Azərbaycan ifadəsi yalnız Cənubi Azərbaycana aiddir. Dərbəndin üzərində Azərbaycan ölkəsinin mərzibanı, Azərbaycan ölkəsi deyir, qapısıdır. Həmin Dərbənd Azərbaycan ölkəsinin qapısıdır. Və Dərbəndin üzərindən Azərbaycan qapısı ifadəsi bütün bu regionun bütövlükdə Azərbaycan adlandığını göstərir. Sazilər bütün Şimali Cənubi Azərbaycanı birləşdiriblər. Bizim dilimizdə Şimali Cənubi Azərbaycan ifadəsi 1828-ci il Türkmənistan müqaviləsindən sonra ortaya çıxdı. Ermənilərin dilində Armeniya, Böyük Armeniya, Erməniyə, Ermənistan ifadələri demək olar ki, müxtəlif dövrlərdə mənbələrə daxil olan saxta ifadələrdir. Bizim dilimizdə işlənən Azərbaycan kəlməsi rəsmi bir kəlmədir, rəsmi bir ifadədir. Şimallı, cənublu rəsmi ifadədir. Yəni Zəngəzur bugün qərb-şərqə bölünür. Azərbaycan qərbə-şərqə bölünür. Azərbaycan qərbi Azərbaycanın qopmuş torpağı deməkdir. Zəngəzurun qərbi Zəngəzurun qopmuş hissəsi deməkdir. Yəni bu torpaqlar sənədləri var. Hamısının sübutu var ki, nə vaxt bölündü, nə vaxt hansı hissələrə ayrıldı, kim tərəfindən edildi, bu da məlumdur mənbələrdə. Amma Armeniyanın Əhəmənilər dövründə, Roma dönəmində Armeniya, Yunanların dönəmində Armeniya, Sasanlərin dönəmində ümumiyyətlə bu ifadənin olmaması, çünki yox idi Ermənistan adlı dövlət burada. Sasani şahları ermənilərin üzünə deyirdi bu ifadə. Ərəblərin dövründə yenidən qədim coğrafi nomenklaturanı, yanlış nomenklaturanı ki, Arameylərin ərazisinin haylarının ölkəsi kimi təqdim eləmək. Ərəblər bunu davam etdirdilər və Erməniyyə adlandırdılar. Çünki Erməniyyə, 4 Erməniyyə ifadəsi çıxdı ortaya. Ki, bu ərazilər Erməniyyə idi. Ərəb mənbələrində eyni vaxtda İbn Həvqəl, Miskəvi, Təbəri, Əbudüləf, Ərəb Xordad bəy, bunların məsələn çoxu əksəriyyəti ərəb deyildi. Bunların əksəriyyəti daha doğru düzgün yazanları var idi. Bunlar Azərbaycanda yaxın bölgələrdə doğulan müstəmləkə əhalisinin sərisindən çıxan tarixçiləri idi. Təbəri özü Təbəristandan idi. Xordad bəy özü ərəb deyildi. Məsələn, İranlı idi, fars idi. Bunlar əsərlərində Azərbaycanı daha yaxşı tanıyırdılar. Ona görə Təbəri nə yazırdı? Təbəri yazırdı Azərbaycanın baş şəhəri Gəncəni, Qazakanı, Cənubi Azərbaycanın o dövrdə, yəni Atropatena paytaxtı. Turanlı Əfrasiyə binş eləyib. Deyir, türkdür buranın əhalisi.
Xəbəri yazırdı bunu. Çünki bizim regiona Azərbaycana yaxın İran idi. Və İranlı tarixçilər yenə yazırdılar, məlumat verirdilər. Bu bölgənin əsas ölkəsi Azərbaycandır. Kür-Araz çayları Azərbaycandan gəlir tökülür Xəzər dənizinə. Bu bölgənin baş şəhəri Bərdə idi. Bərdə Qarabağın düz mərkəzidir. Yəni, Bərdə Qarabağ şəhəridir. Yəni erməni Bərdədə yaşayırdısa, yəni Bərdəni erməni şəhəri yazardılar. Bərdəni yazır Azərbaycan şəhəridir. Arran şəhəridir. Təbrizin, Urmiyasın, Sərabın, Miyanəsin, Salmasın, Ərdəbilin, Qaradağın, Əhərin, Naxçıvanın, bütün bu regionun, Dərbəndin, Bakının, Gəncənin hamısının adı çəkilir. Hansı bir erməni şəhərinin adı çəkilir erməni dilində, ərəb mənbəsində? Yoxdur belə bir mənbə. Yəni bugün ermənilər ora ad qoyublar. Cəlaloğlu'nun adını dəyişiblər, Hamamlının adını dəyişiblər, Basar Keçərinin adını dəyişiblər, Dərələyəzin adını dəyişiblər, Ağbabanın adını dəyişiblər, Talın qalasının hətta adını erməniləşdiriblər. Yəni bu qalaları, bu əraziləri, Gərni qalasının adını dəyişiblər, Zəngi çayının adını dəyişiblər, bütün bu regionun Göyçə gölünün adını dəyişiblər. Xərtilərdə nə yazılır? Bu ərazilərin hamısı Azərbaycan türkçəsində yazılır. Bu yerlərin adı. Göyçə gölünün adı şirin sulu olduğuna görə Azərbaycan türkçəsində Şirin Dəryası-i Şirin adlanır. Gökçə Dəngiz adlanır. Heç bir qədim mənbədə, xəritələrdə, mən dəhşətə gəldim. 1559-1561-ci illərdə Venesiyalı kartoqraf Giacomo Gastaldini Asiyanın birinci hissəsi xəritəsində, Asiyanın birinci hissəsi adlı xəritəsində Göyçə gölünün adı Gökçə Lago, Latın dilində Göyçə gölü kimi. Göyçə sözü Latın dilində Azərbaycan türkçəsində olduğu kimi yazılır. Göyçə gölü yazılır. 1559-cu ilin xəritəsidir. 600 il öncə, 600 il öncə həmin xərtiyə denk gələn bir xəritə qoysun erməni tədqiqatçısı orduya. Ki 600 il öncə o gölün adı Sevan gölü olub. Yoxdur belə bir xəritə. Ən qədim mənbələri qaldırırıq. Hamısından Göyçə gölünün adı, Qərbi Azərbaycanın toponimləri, mahallarının adı, çaylarının, dağlarının, yer-yurd adları hamısı Azərbaycan türkçəsində çıxır. Sadəcə olaraq Qərbi Azərbaycan tarixi sistemli şəkildə tədqiq olunmalıdır. Qərbi Azərbaycan tarixi yalnız toponimlərdən ibarət deyil. Qərbi Azərbaycan tarixi torpağın üstündə dağılıb, məhv olmuş mədəniyyətin torpağın altındakı düzəltiləridir. Torpağın altında yatır o tarix. Bugün İrəvan şəhərinin yaxınlığında qədim Urartu qalasını erməni qalası kimi təqdim edirlər dünyaya. Ki bunun adı elə, bunun qalası olur. Eradan əvvəl 782-ci ildə Urartu hökmdarı burada qala inşa edir. Ümumiyyətlə, dünya tədqiqatçıları hamısına bəllidir. Ən ciddi tədqiqatçılar, istənilən yəni Urartu-şünasdan, yəni müraciət eləsək, soruşsa, Urartu dili Hind-Avropa dil ailəsinə aid deyil. Erməni dili Hind-Avropa dil ailəsinin bir qoludur. Tamam fərqli dildə danışan, tamam fərqli dünya görüşə malik olan, hətta məşhur İngilis arxeoloqu Charles Barney'in təbirincə desək, bir-birinə qarşı döyüşən iki müxtəlif xalq. Ermənilər, Əhəmənilər dövründə Arameylərin torpağında gəlib məskunlaşanda o torpaqlar Urartu torpaqları idi. Urartularla savaşdılar. Şərqi Anadoluda Urartu qalaları var. O qalalar Urartu dövlətinin süqutundan sonra haylara qarşı, hayların hücumlarından qorunmaq üçün dikilir. Yəni, iki yabancı xalq, bir-birinə qarşı döyüşən iki xalqdan söhbət gedir. İki toplumdan söhbət gedir. Bunu arxeoloji dəlillər ispat edir.